Hamınızı salamlayıram. Bugün çox sadə, az ərzaqlardan peçenye bişirəcəm, kreker bişirəcəm. Zövqə görə şirin və duzlu krekerlər eləmək olar. Bunun üçün bizə cəmi 3 dənə ərzaq lazımdır. Deməli, 250 qram un, 250 qram yağ və yaxud margarin və 2 dənə 90 qramlıq plavlenli sır gedir. Bir ara Azərbaycanda var idi, indi bilmirəm, var belə şey yoxsa yox. Demək, mən bunları dondurmuşam ki, çünki indi sürprizdən keçirəcəm, asanlıqla keçirmək üçün bunları dondurmuşam. İndi yağımızı və plavlenli sırı unumuzun içərisinə sürprizdən keçirəcəyik. Deməli, yağımızı unluyuruq hər dəfə və yağın üzərinə sürprizdən keçirdik. Baxın, artıq yağımızı çörkədən keçirdik, unla qarışdırdıq, belə oldu. İndi eyni yağ kimi bu plavlenli sırıqları da çörkədən keçirdik. Baxın, ikisini də çəkdik, çörkədən keçirdik. Deməli, yağı da, pendiri də, xəmirimiz belə olur, heç də qoxmayın. İndi biz onu əlimizin istisi ilə, yəni yoğuracağıq, yağ əlimizin istisindən əriyib bir yerə yığılmalıdır, yəni xəmir alınmalıdır. Bu qayda ilə xəmir yoğururuq indi. Artıq xəmirimiz bir yerə toparlandı. İndi bunu iki hissəyə böləcəyik. Birini duzlu və birini isə şirin eləyəcəyik. Seçilsin deyən şirinləri ürəkləyəcəm, duzluları ucuz eləyəcəm. Demək, deyim ki, bu qalınlıqda yaydım. Demək, formamızı kəsirik və üzərini pesola batırıb düzəcəyik listə. Deməli, götürürük hazırladığımız peçenini bir az istadırıq adi su ilə. Və pesoğa çeviririk. Bu qayda ilə hazırlayıb düzürük listlərə. Deməli, duxovka 180 dərəcədə olmalıdır, amma çox tez bişir, fikir verin. Deməli, bizdə artıq qızardı, amma mən bir az da qızartmaq istəyirəm, çünki mən qızarmış xoşlayıram hər şeyi. Baxın, belə oldu. Demək, duzluları da ki, içində duz zateşinə qatmırıq, sadəcə üzərinə su vurub küncüt səpirik və eyni bu qaydada bişiririk. Heç nə əlavə, heç nə vurmuruq. Sadəcə küncüt üzərinə. Artıq peçenlərimiz hazırdır. Buyurun, baxın, belə oldular. Çox gözəl xırt-xırtdı qəşək. Demək, mən bir az da qızartdım, çünki mən daha qızarmış xoşlayıram. İçini göstərim, hələm tam soymuyubdur. İçi də çox xırt-xırtdı, həm də qat-qatdı gördüyünüz kimi. Baxın, beləncə nə olur. Çox dadlıdır. Buyurun, sizlər də hazırlayın. Bizimlə qalın, hələlik.